Rusiya prezidenti Vladimir Putin Ukraynanın işğal altındakı Xerson və Lugansk vilayətlərinə səfər edib. Bununla bağlı Rusiya prezidentinin mətbuat xidməti məlumat yayıb. Putin Xerson vilayətində Dnepr qoşun qruplaşmasının qərargahında olub. O, hərbçilərlə müşavirə keçirib və qoşun qruplaşmasının komandanı general-polkovnik Oleg Makarevichin, hava desant qoşunlarının komandanı general-polkovnik Mikhail Teplinskinin və başqa hərbi rəislərin məruzələrini dinləyib. Qeyd edək ki, bu, Vladimir Putinin Ukraynanın Xerson vilayətində keçirdiyi ilk müşavirədir. Bundan əlavə, Rusiya prezidenti ölkəsinin ilhaq etdiyi Ukraynanın Lugansk vilayətinin Vostok Milli Qvardiyasının qərargahında da olub. O, bu bölgədə də Rusiya hərbi komandanlığının məruzəsini dinləyib.